Bayram günlərini rayonda keçirmək üçün rayonlara gələn sərnişinlər bayramın başa çatması ilə əlaqədar artıq Bakı şəhərinə qayıdırlar. Əməkdaşlarımız əsasən sərnişin sıxlığı müşahidə edilən Qazax və Axtapa avtovağzalında olub. Hər iki rayonun avtovağzalında sərnişin sıxlığı müşahidə edilsə də, lakin xətlərə əlavə avtobusun buraxılması ilə bağlı vağzallarda heç bir ciddi problem yaşanmayıb. Vağzal rəsmilərinin sözlərinə görə, əvvəlki illərə nisbətən bu il bayram günlərində gediş-gəliş azlıq təşkil edib. Baxmayaraq ki, bayramla əlaqədar, yəni biletimiz də var, kifayət qədər maşınımız da var, əlavə maşınlar da təşkil eləmişik. Yəni heç bir çətinliyimiz yoxdur. Heç bir problem yoxdur, bayramla əlaqədar maşınlar salmışıq, bütün sıxlığı aradan götürmüşük. Hər şey qaydasında gedir. Şəmsistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.